Azalın müntəzəm reisi ilə bir qrup media nümayəndəsi Füzuli Hava Limanına tur. Oradan Şuşaya yollanacağıq. Qarşıdakı 3 gün ərzində, yəni 29 iyul tarixinə qədər bu jurnalistlər, media nümayəndələri addım-addım Qarabağın görməli yerlərini gəzib, çəkib sizə təqdim edəcəklər. Yeni Müsavat Media Qrupu da mənim timsalımda bu səfərdə iştirak edir. Mən Əli Rais. Hazırda biz qeydiyyatdayıq. Başdakı günlərdə reportajlarımız olacaq.